我和道哥，我和道哥是一对。 Sosial şəbəkələrdə Ukrayna silahlı qüvvələrinin Rusiya tanklarını vurmasını əks etdirən görüntülər yayılıb. Videoda verilmiş koordinatlar əsasında Ukrayna tanklarının Rusiya texnikalarına dəqiq nişan alması və məhv edilməsi əks olunub. Həmin görüntüləri təqdim edirik. Реня плюс. Я работаю. Першому. 4 снаряди, швидким вогонь. Уменьши прицел, прицел уменьши. Есть! Реня, молодец! Есть!